Aktyor və aparıcı Sərxan Kərəmoğlu səhnə fəaliyyətinin 35 illiyini qeyd edib. Özəl günündə Kərəmoğlu bir sıra sənət dostunu məclisinə dəvət edib. Onlar da səhvkarı bu gün tək qoymayıb. Tam 35 il tamam olur ki, mən səhnə fəaliyyətinə başlamışam. Onun üçün də çox az şəkildə sənət dostlarımı bu gün çevrəmə yığdım və eyni zamanda 35 ildə çox fərqli işlər gördüm. Film sayəsində, teatr sayəsində, televiziya sayəsində, müqənnili sayəsində də işlərim oldu. Qonaqların hamısı yığıldıqdan sonra aktyor rəhbəri olduğu yeni qaynana qrupunu da qonaqlara təqdim etdi. Və bundan sonra el məclislərində bu qrupla çıxış edəcəyini bildirdi. Məclisin ən özəl qonağı isə şöhrət ordenli xalq artistimiz Niyamətdin Musayevin iştirakı idi. Oh, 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 oh,